Gümrük Komitəsində kollegiya iclası oldu və məlumat verildi ki, 2023-cü il ərzində 34.100 hüquq pozma faktı qeydə alınıb və bu faktlardan 1681-i cinayət xarakterlidir. Burada narahat edən məsələlərdən biri məhz ağır tərkibli narkotik vasitələrin ölkə ərazisindən gətirilməsi və yaxud tranzit qayda keçirilməsinə cəhd göstərilməsidir. Dərman preparatlar var, onlar da Azərbaycana idxal etmək və yaxud gətirmək istəyən insanlar biz aşkarlayırıq və onun qarşısını alırıq. İnsanlar gedirlər xaricə və həddindən artıq özü istifadələrindən qat-qat çox məhsullar gətirirlər və onu yayındırmaq istəyirlər ödənişlərdən. İstənilən insan istənilən sayda və yaxud miqdarda bu və digər Azərbaycan qanunlarına qadağan olmamış malları ölkə ərazisinə gətirə bilər. Və bunun gətirilmə üsulları var, qaydaları var. Əlbəttə ki, əgər müəyyən həddlərdən artıq olduqda, onlar gömrük rüsumlarına və ödənişlərinə cəlb olunmalıdırlar. Bir sıra hallarda bundan razılaşmayan vətəndaşlar buna qarşı belə bir gömrük orqanlarına öz şikayətlərini bildirirlər, narazılıqlarını bildirirlər, amma qaydalara riayət etmək hər kəs tərəfindən vacibdir. Sahibkarlarla bağlı vəziyyət necədir? Razılıqları çoxdur ya narazılıqları? Təcrübə göstərir ki, müəyyən məsələlər müzakirə nəticəsində öz həllini tapır. Çünki bəzi hallarda bəzi sahibkarlar bu və digər segmentdə fəaliyyətin nəticəsində o sahənin gömrük qaydalarını dərindən bilmədiyinə görə hər hansı bir gömrük tələbini bir maneə kimi qəbul edir. Yeni layihələr və rəqəmsallaşmadan yeniliklər nə var? Gömrük sahələrində monitorlar və bilgisayar aparatları mövcuddur. Sərhəd keçid məntəqələrində hansı ki baqajların yoxlanması üçün istifadə olunur. Yəqin ki siz də ölkə sərhədlərindən keçəndə gömrük orqanları sizin baqajınızı yəqin edəcək. Artıq biz həmin o aparatların özündə süni intellekt əsaslı yoxlamaları da tətbiq edəcəyik. Yəni süni intellekt həmin hər hansı bir əşyanın üzərində bu və digər təhlükəli predmetin olub-olmamasını müəyyən edəcək. Nəqliyyat vasitələrinin video görüntüləri, sərhəd keçmə görüntüləri əsasında hər hansı bir yüklü nəqliyyat vasitələrinin süni intellekt əsasında onların aşkarlanması, onun hərəkəti və bizim gömrük nəzarəti prosesində belə deyək ki yoxlanması məsələləri də süni intellekt əsasında olacaq. Vacib suala Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırov cavab verir. Aprelin 4-ü saat 20:00-da Real TV-də.